Blok sayağı efirdədir və biz artıq yeni il ərəfəsindəyik. Bugün isə dünya çempionu boksçu Loren Alfonso'nun evində qonaq olacağız. Sizə boksçumuzun evini, onun həyat yoldaşını və yaşayış tərzini göstərəcəyik. Gəl. Salam. Biz elə bildik bizə qapı açmırsınız. Yo, niyə ki? Hələlik kameranı söndürək, yerləşək. Alfonso, salam ver. Salam. PlayStation oynuyorlar. 20 qəpik açmıyor. 20 qəpik lazım. 20 qəpik verimlə. Kameranı quraşdırmaq üçün. Nə, 20 qəpiksiz olmaz xanım. İndi kameralarımızı falan hazırlayacaq çəkiliş üçün. Və ümid edirik bu buraxmışı da çox qəpik. Qəpik də. Çünki 10 qəpik də olar. Her şey olduğu kimi size gösterecek. Beni 10 gepi tavsiye edeceğim. Sonra 10 gepi de tavsiye edeceğim. Sadık arkada kameranı quraşdırır. Alfonso arkada dostu Veli ile, bizim hamımızın tanıdığı tərcüməçimizle PlayStation oynuyor. Biz isə burada Alfonso'nun həyat yoldaşı ilə biraz söhbətləşəcəyik. Despacito, mami, yo sé que te va a gustar. Despacito, mami, yo sé que te va a encantar. Mueve, dale, vamos. Despacito, mami, yo sé que te va a gustar. Mueve, dale, vamos. Sabrosito. Gəlxan, əvvəlcə biz istəyərdik ki, siz bizə danışasınız tanışlığınızdan. Yəqin ki, Sotomayor tanıyırsınız da. Onun mən 7 ildə biz dostuq onunla. Bir gün oturmuşlar bunlar bir dənə restoranda oturmuşdular Tarqovada. Mən də mamayla keçirdim. Loreni gördük də. O da çıxdı, bizlə salamlaşdı. Mamamı da tanıyır. Salamlaşdı, bu da məni orada görmüşdü. Məni görəndə oturub baxırdı da mənə. Biz salamlaşdıq, sonra Laura qayıtdı. Laura dedi ki, o xanım kimdir? Lorenza dedi ki, mənim dostumdur da, yəni neçə ili dostluq eləyirik. Bu dedi ki, baxacaqsan, o xanım mənim olacaq. Qismət gəldi. Hər gün mənə yazdırdı translate-də, mən düşünürdüm ki, ay da biz necə danışacaq, necə yola gedəcək, bu məni başa düşünür. Bu heç problem. Bu heç ingilis dilini bilmirdi. Doğrudan. Bilməyə görə öyrənib. Yəni yüngül, no, başa düşürük də bir-birimiz. Özü deyib ki, bizim üçüncü dilimiz var, universal dildir. Rus dilində danışır, Azərbaycan dilində danışır, ingilis dilində. Ancaq mən onu başa düşürəm, o məni də. Minskda Evropa oyunlarına udanda onları orada Mişka vermişdilər, onu da mənə vermişdi. Əslində, onun üçün dəyərli bir şeydir də, yəni məncə. Güldü verəndə əsirdi burası, hamısı su da, yəni baxırdım ona, deyirdim ki, yaxşıdır hər şey. Mən fikirləşirdim ki, ayda, mamam nə deyəcək, sonra deyirdim, qardaşım nə deyəcək, ətrafda çox adam fikirləşəcək ki, çünki burada biraz başqa cür baxırlar elə şeylərə, deyəcəklər ki, ay, puluna getdi. Xətə mən Alfonso ilə görüşəndə gün olub ki, onun pulu olmayıb, mən ona kömək eləmişəm. Mamam ilk gündən bəyəmişdi, çünki bilirsiniz necə insandır, yerini, sözünü, oturuşunu bilir, kim böyüklərin yanında özü necə aparsın, nə desin, yəni ki, tamamilə fərqlidir də, qısqancdır, dəyişət. Harası çıxsam, da bu isimlə, nə qeymisən? Mənə zəng vur, hə? Mən kiməsə deyəndə mənə inanmalar, amma həqiqətən çox qızqancdır. Mən də bu sindirəm ki, fəsədə qızlarla istəyirəm harusa çıxmaq. Mənə deyir, mənim üçün problem yoxdur, sən gedə bilərsən, get, get. Sonra deyir ki, amma bil ki, qızqanacam mən. Qızqanacam deyirəm, niyə? Niyə qızqanacam? Amma demək olar ki, hər yerə bir yerdə gedirik. Məsələn, o bəs... O oğlanlarla gidəndə reaksiya necə olur? Qarşılıqlıdır, bəli. Prosta ki, çox vaxt deyirəm ki, yəni getdə, yəni problem yoxdur, güvənirəm çünki ona. No, ətrafında var idi bir-iki nəfər, hansılardan ki, artıq uzaq olub. Uzaqlaşdırıb. Bəli, uzaqlaşdırdım. Məsələn, ak-təkə.
Alfonso bize koşulmak istemir. Alfonsito. Alfonsito. Efendim, Alfonsito. Tərcüməçimiz Vəli buradadır. Mən Azərbaycanlı deyəcəm ki, bizim üçün daha rahat olsun. Vəli Alfonso üçün onu tərcümə edəcək. Nigar xanım bizə sizin tanışlığınızdan, belə deyək də sevgi maceralarınızdan belə uzun-uzun və çox həvəsli danışdı. Biraz da sizin dilinizdən eşitmək istəyərdik. Nigarın sevgisini qazanmaq mənim üçün gözəl bir hekayə oldu. Onun mentaliteti məndən fərqlidir. Ona görə biraz çətin oldu. Amma mən hər şeyi göz önünə aldım və nəticədə Nigarın sevgisini qazandım. Alfonso dünya çempionudur. Düşünürəm, dünya çempionatından sonra heç yerdə bu barədə danışıqlar olmayıb. Allaha şükür, bu il həm olimpiya oyunlarında bürünc medal qazandım, həm də dünya çempionu oldum. Həmçinin həyat yollaşma çox sağ ol demək istəyirəm. Həmişə mənə dəstək verir. Bir şey gözümdən yayılmadı. Alfonso'nun əlində üzüyü var, sizdə yoxdur. Var. Məndə də var, burası da orada da. Takmırsınız. Alfonso'nun üzüyü baxırsınız. Bir söz deyim, bu hər də yatanda üzüyü barmağında olur. Alfonso'nun ümumiyyətlə danışdıq bu uğurlarından. Mən bilmək istəyərdim ki, ümumiyyətlə burada məşq etməyi necədir? Bu il hazırlıqlar asan olmadı. Çünki pandemiya səbəbilə təlim məşq toplanışları keçirmirdik. Lakin buna baxmayaraq, biz dünya çempionatında və olimpiya oyunlarında yaxşı nəticə əldə edə bildik. Mən elə olimpiya oyunlarından danışmaq istəyirdim. Çünki bütün dünyada bu proses baş verib. Yəni pandemiya və COVID-19 bütün idmançıların belə deyək də məşq proseslərinə və sərə təsir edib. Amma şəxsən mənə görə və mənə elə gəlir ki, idman cəmiyyəti bunu təsdiqləyir və əlbəttə azarkeşlərimiz də bunu təsdiqləyəcək. Mənə görə biz olimpiya oyunlarında paralimpiyaçıları bir qırağa qoyaq. Olimpiya oyunlarında mənə elə gəlir yaxşı nəticələrimiz vardı, amma istədiyimiz nəticəni verə bilmədik. İlk növbədə sizin dediyinizlə razı deyiləm. Siz deyirsiniz, pandemiya bütün ölkələrdə var, amma məsələn, Rusiyada hər yer bağlı idi. Lakin idmançılar təlim məşq toplanışlarında bir yerdə oldular. Bazaya toplaşıb məşq edə bilirdilər. Bizdə isə hər yer bağlı idi. Məşqlərə icazə verilmirdi. İyun ayından sonra zallar açılmağa başladı. Əslində, gündə 2 dəfə məşq etməli idik, amma biz 1 dəfə məşq eləyirdik. Bu dediklərim güləş, taekvando kimi digər idman növlərinə də aiddir. Təlim məşq toplanışını keçə bilmədik. Boksçular da həmçinin bu mövzuda öz şikayətlərini bildirmişdilər, amma bizi heç kim eşitmədi. Hətta bunlar burada yəni şərait olmadığı üçün Türkiyəyə yol göndərmişdilər də idmançıları. Çoxsu orada COVID, yəni ki, xəstəliyini tutub gəlmişdilər Bakıya. Alfonso test vermişdi, pozitiv çıxmışdı onda. 14 gün ərzində evdə oturmuşdu. Yəni, səhv eləmirəmsə, onlar onda Özbekistana getməli idilər, amma idmançılar COVID idi deyənə vaxt uzadılmışdı da. Hətta kökəlmişdilər. Alfonso orada son eləməməkdən evdə oturur bütün günü. 96 kilo idi hardasa, halbuki 81-lə çıxır da. Sonrakı məşqlər ucu 1 ay, 2 ay qalmışdı da. Olimpiyada məşqə gedəndə çətin idi buna. Çox çətin idi. La gana de escribir el nombre de escribir. Mən Kubanı tərk elədim. Çünki həqiqətən mənim ailəmin bundan ehtiyacı var idi. Biz Kubada kasıb yaşayırdıq. Olimpiyadaya getməmişdən əvvəl Nigarla nişanlıydım və onunla ailə həyatı qurub, gözəl bir toy keçirməyə arzum idi. Amma ona da pulum yox idi. İstəyirdim medal qazanım və heç olmasa əlimə pul keçsin ki, toy eləyə bilim. Gecələri gizlincə ağlayırdım. Allaha hər gün dua edirdim ki, mənə kömək eləsin, arzularımı gerçəkləşdirim. İnanırdım ki, sonda yaxşı nəsə olacaq. Biz səni təbrik edirik. Doğrudan da belə deyək də, əzətinin, zəhmətinin bəhrəsini görmüşsən. Çox sağ ol. Qarşıda bizi pələngili gözləyir. Alfonso hansı ildəndir? 95. İkimiz də şirik, prosto o donuz ilidir. Sən sisan. Sisan. Mən də. Bürclərə inanırsınızmı? İki dənə od. Əslində, od? Amma siz qırışana oxşanmırsınız. Məsələn, nəyin üstündə Nigarla dalaşırsınız? Əslində, bütün cütlüklər dalaşır. Davasız maraqsız olur, bir dəndiyəm. Sadəcə biz daha çox şeyə görə mübahisə edə bilərik. İki fərqli düşüncəli insanlarıq. Hətta uca o dərəcədə çatıb ki, nə? Yəni, dalaşırdıq, indi dalaşmaq istəyəndə baxırıq, birbirimiz gülməyimiz gəlir artıq. Həqiqətən, keçən dəfə mən buradaydım, o yataq adamdı, buradan nəsə dedi, mən də buradan onun üstündən qışqırdım. Görün ki, gülmək istəyir, mənə də gülmək tutub keçmişəm bura, sonra dedim, ey, vəsə. Dalaşmaq. Alfonso, Nigar dedi ki, çox qısqancısan. Deyəcək, ooo, Nigar qoca. Yox, mən də deyiləm. Nigar da. Ən çox Nigar. Yox, yox. Yalan deyir.
İdmandan danışdıq, məişət söhbətlərimiz də elədi. Biz Alfonso'nun Nigar xanımın evindəyik və bu günləri onların bizə hazırlayacaqları bir yemək var. Nigar xanım dedi ki, Alfonso öz mətbəxlərindən nəsə hazırlayacaq bizə. Gəlin, heç vaxt itirmədən keçək verilişin ikinci hissəsinə. Gələk mətbəxə. Alfonso, Kubada yeni il keçirdilər. İmkanlar nəyə çatırsa ona uyğun, bacardıqları kimi keçirirlər. Mən bişirirəm, Nigarsa təmizlik işlərinə baxır. Hansı medalı kazanmak istiyorsan? Bütün yarışlarda kızıl medal kazanmağa cəhd edəcəm. Mən saçımı yıldım, hiss edirəm ki, Alfonso'nun əvəzində biz yemək pişirməli olacaq. Nəsə elə görünür, Alfonso o birisi tərəfdə əyləşib, divanda, rahat, dostunla. Nigar burada bizim üçün salata hazırlayır. Burada heç nə də su qaynayır. Bizim üçün bişirdiyi yemək. Bəs Alfonso bizim mətbəxdən xüsusilə belə sevdiyi hansı yemək var? Oy, döşəmə aş. Döşəmə aş. Mənim oğlum eləyir. Onlar ümumiyyətlə düyü sevirlər deyə yəqin. Hər gün düyüsüz olmaz. Qardaşım həddə deyirəm, mama düyü hazırlayır. Qardaşım deyir, bugün yenə düyü yiyəcək, hə? Mama deyir, o birisi oğlum üçün deyir eləmişəm. Alfonso indi bizə medalların gətirəcək. Alfonso, oranı dağıtsan öldürəcəm səni. Dünən yığmışam. Məncə artıq dağılıb ora, çünki səslər gəlir. Ooo. Geçək. Aha, bu dünya çempionunun kəməridir. Bu Avropa oyunlarında qazandığım qızıl medaldır. Olimpiadanın bürünç medalı. Bu isə dünya çempionatının qızıl medalıdır. Özü də əsil qızıldır. Verin onu aparın. Əyyarı azdır. Çaydıq məndə də onu gizlədim. Əyyarı azdır, amma qızıldır. Əyyarı azdır. Ebi o problem yoxdur, puldur da. Seçilir. Ən önəmli medalların bu üçüdür. Biz də əlbəttə uğurlarda sevinəcək, çünki ölkəmizin adını yüksəldirsən. Təşəkkür edirik, bunları bizə aparın. Toy mövzusuna heç toxunmadı, toyunuz da böyük səsküyü yaratmışdı. Toy heç nə, çox böyük. Hər şey maraqlı keçdi, prosto ki, sonra xəbər portalları paylaşırdı. Orada o yazırdılar, qurban olaram Azərbaycan oğlanlarına. Bir xanımı, bir qızı tanımadı, necə axı danışmaq olur elə şeylər. Alfonso bayaq deyirdi ki, ən yaxşı aşbazların əlləri yanmış olur, özü də öz əli yanır. Alfonso'nun daha bir istedadı var. Oxumaq, çox yaxşı oxumağı bacarır. Doğrudan. İspan mahnıları. Dostu ilə bir dənə mahnı yazmışdılar, onu oxudular. Bir də baylandı. Today is your day, special day. Çox tatlı da qoxusu var. Orada var bir əlavə də. Aha, nisrət. Biz yeni il ərəfəsində sizin evinizin qonağı olduq. Nigar xanım, təşəkkür edirəm. Sizə təşəkkür edirəm. 31 dekabr günü Dünya Azərbaycanlıların Həmrəlik günüdür. Bütün həmyerlilərimizi təbrik edirəm. Hamıya yeni ildə inşallah
İlk növbədə can sağlığı arzu edirəm və uğurlar. Qarşıdan gələn yeni il və dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirəm. Hamıya can sağlığı diləyirəm. Arzu edirəm ki, 2022-ci ildə Azərbaycan xalqının bütün niyyətləri həyata keçsin və 2021-ci ildə əldə edə bilmədiklərimizi bu il qazanaq. Koronavirus tezliklə bitsin. İdmançılar normal məşqlərinə qayıdıb yeni yarışlara hazırlaşsınlar və 2022-ci ildə yaxşı nəticələr əldə eləsinlər. Biz də sizə uğurlar arzu edirik. Bütün idmançılarımıza uğurlar arzu edirik. Üzümüzə gələn ildə 2022-ci ildə və bir daha bütün Azərbaycanlıları 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi Günü münasibəti ilə təbrik edirik. Təşəkkür edirik. Gələn boksarımız görüşənə dək hələlik.